الخوف ينقسم الى ثلاثة اقسام. Qorxunun növləri. Qorxu 3 yerə bölünür. نخاف من الله سبحانه وتعالى. Allah Azze ve Celle'den qorxu. ولا نخاف من غير الله سبحانه وتعالى كخوفنا من الله والا كان هذا الشرك اكبر. Allahdan qorxduğumuz kimi heç kəsdən qorxmamalıyıq. Lənnə çünki onu Allahdan başqasından, Allahdan qorxduğumuz kimi qorxarıqsa bu böyük şirk olur. Lənnə xauf ibadə lillah. Çünki qorxu öz özlüyündə bir ibadətdir. Nəam. Əl-thani min al-xauf, xauf jaiz, tabii. Qorxunun ikinci növü icazəli olan qorxudur. Təxaf min al-lusus min qutta'at tariq. Məsələn, yol kəsənlərdən qorxması, insanın oğrudan qorxması və yaxud vəhşi heyvanların hücum etməsindən qorxması. Əl-thalif xauf muharram. Haram olan, bir də üçüncü növ isə haram olan qorxudur. Yudnib bəzən nəs. Bəzi insanlar var ki, günah edirlər. Və yəxaf və la istəqfir. Hədə xauf muharram. Qorxur yetdiyi günaha görə, amma istiğfar edib bağışlanma diləmir. Bu da haram olan qorxudur. Əv ta'at غير الله في معصية الله هذا خوف محرم. وياخد الله أعصى olan şeylerde Allah'tan başkasına korkuyla itaat edir ve bu da haram olan korkudur. لا طاعة لمخلوق في معصية الخالق والله أعلم. Allah'a asi olan şeylerde mehluka itaat yoktu, düzünü Allah bilir.